öz torpaqlarımızda türk itləri ilə müharibə aparırıq. İstər piyada, istərsə də maşınla öz vətənimizə qayıdacağam. Qarabağda ermənilərlə birgə yaşayış mümkündürmü? Əslində bu sualın cavabı hər iki tərəfdə neqativdir. Tarixən hamımız bilir ki, ermənilər Qarabağda, Zəngəzurda, Göyçə mahalında Pyotrun fərmanı ilə yerləşdiriliblər və onlara verilən əsas tapşırıq iki türk dövlətinin arasında dırnaq arası sıxılan, əzilən xalq kimi dövlət qurmaq olub. Bu niyyətlərinə Sovet dövləti qurulanda nail ola bildilər. 30 il əvvəl isə Qarabağı yiyələnmək istədilər. Ermənistanın eləcə də havadar dövlətlərin dəstəyi ilə Qarabağa minlərlə erməni ailələri köç edildi, məskunlaşdırıldı. Son Qarabağ müharibəsindən sonra qaçıb Ermənistanda və Qarabağda ermənilərin nəzarətində qalan ərazilərdə məskunlaşdırılan ermənilər indi də övladlarına terrorçuluq ideologiyasını aşılamaqdadırlar. Bu xalqdan Rusiyanın, Fransanın və digər dövlətlərin əlində Qafqazda siyasi məqsədlər üçün istifadə olunduğu tarixi faktlarla öz təsdiqini tapıb. Bu günlərdə isə daha bir terrorçuluq ideologiyasını təbliğ edən videoların sosial şəbəkələrdə yayıldığını gördüm. Gəlin, uşaqlara aşılanan fikirləri birlikdə dinləyək. Kim kişidirsə, bizim mübarizəmizə qoşulsun. Türklərdən onları görməyənlər qorxur. Əgər erməni uduzubsa, demək müharibə bitməyib. Biz qələbə çalacağıq. Mən çox məyusam, çünki türklər yolun kənarındadırlar. Böyüyəndə mən də əskər olacam. Torpaqları ermənilərə qaytaracam. Öz torpaqlarımızda türk itləri ilə müharibə aparırıq. İstər piyada, istərsə də maşınla öz vətənimizə qayıdacam. Vətənim üçün darıxıram. Əgər biz döyüşməsək, kim döyüşəcək bizim əvəzimizə? Biz gələcəyin qoruyucularıyıq. Mən başqa yerdə yaşaya bilmərəm. Axı başqa torpağın bərəkəti yoxdur. Mən özüm olmadan necə yaşaya bilərəm?